Hər vaxtınız xeyir olsun. Bu günləri qeyri-müəyyən və inkar əvəzlərinin davamı kimi bu dərsə başlayırıq. Bundan əvvəlki dərsdə some, any, no, every, each haqqında danışmışdıq. O dərslərin adını seçməyim əbəs deyil. Çünki bu dərslər, yəni onların, məsələn, some, any, no-nun qaydaları üzərində qurulub. Bəzən bu əvəzlərə biz inkar əvəzliyi, qeyri-müəyyən əvəzliyi yerinə elə törəmələr deyirik. Yəni, some, any, no-dan törəyənlər. Yəni, some bari tutaq ki, some-dan törəyib, any bari any-dən törəyib. Elə adını ümumi gəlin qoyaq, törəmələr. Vaxt dirmədən dərsə başlayaq. Somebody, anybody, everybody, nobody, nothing, neysə, etc. və s. Yəni, mən bunlar haqqında sizə ayrı-ayrı danışacağım. Some, any, no, every əvəzlərin üzərinə body və yaxud da one, hansı ki eynidir. Yəni, somebody bərabərdir someone, anybody, anyone, nobody, no one, everybody, everyone. Əvvəlki videolardan da bilirik ki, everyone, bitişi every ayrı, one ayrı yox. Yəni, everyone, everyone. Yəni, bu insan anlayışı bildirən əvəzliləridir. Somebody, kimsə, anybody. Yenə də kimsə ola bilər və ya inkar cümlədə işlənsə, axı eyni sual və inkar cümlədə işlənirdi. Yenə kimsə və ya heç kim, nobody, heç kəs, heç kim, everybody, hər kəs. Gördüyünüz kimi insan anlayışı bildirən əvəzliklərdir. Something, nəsə, anything, yenə sual və inkar cümlədə nəsə və ya heç nə, nothing, nothing yox, nothing, heç nə, everything, hər şey. Bu isə non-human, yəni əşya anlayışı bildirən əvəzliklərdir. Gəlin cümlələrdə misal, deməli, cümlələrlə misal verməmişdən qabaq, bunların xassələrinə baxaq. Yəni, bunlara xas olan xüsusiyyətlər nələrdir, necə olmalıdır, hansı qadağalar var, onları deyək. Ən birinci, bütün törəmələr xəbəri təkdə tələb edir. Yəni, bax, yazım elə burada da görəsiniz. Xəbər tək. Yəni, everybody, tutaq ki, are yox, is. Nobody, go yox, goes. İki, törəmələrdən sonra, yəni belə bu formada göstərim, yəni bu törəmələr, törəmələrdən sonra qətiyyən of sözünüzü işlətmək olmaz. Neçə illərlə bu Dövlət İmtihan Mərkəzindən bıraxdığı topluda arxada cavabı səhv vermişdilər, bilmirəm nə olmuşdu, mən şagirdlərə həmişə tövsiyə olaraq qadağa eləyirəm ki, baxmayın cavablara, düz deyəndə baxan baxır, baxmayan baxmır, bilmirəm, yəni bizim qadağamızdır. Mənlə yoxla, bizimlə yoxla testləri. Yəni, cavablara ehtiyac yoxdur. Təsəvvür edin ki, bir test var idi. İlahi, cavabı da bilmirəm. Uşaq deyir, qaydanı deyir ki, törəmədən sonra ov işləmir. Amma variantda nobody ov götürürdü. Bu, neçə il davam eləmişdi. Sonradan şagirdlərdən biri dedi ki, arxada ola bilər indi səhvən. O, hər bir kitabda səhv yoxsa mümkündür. Deyir, arxada onun cavabı səhv götürülüb. Təsəvvür ki, uşaqlar nobody of götürüldü. Avtomatik səhvdir. Görürsünüz, cavaba baxmaq necə təhlükəli bir şeydir. Bilik qazan. O qaydaları beynivə yıx ki, sonra onu rahat tətbiq eləyəsən. Heç nəyə fırıldaq gəlmədən, bir şey köçütmədən. Buyurun, nobody of. Ya, törəmələrdən sonra of gəlmir. Üçüncü xassə isə isim. Qətiyyən işləmir. Yəni, some, any, no var idi da isim üçün. Da somebody, anybody, something, anything bunlardan sonra qətiyyən isim yazmaq olmaz. Yalnız bir şərtlə bunlardan sonra isim yazmaq olar. Tutaq ki, bunu mən one another, each other, o reciprocal pronouns, qarşılıq əvəzləri keçəndə də demişdim ki, bu yəli halda işlənəndə. Tutaq ki, məsəl üçün, bax, somebody-dan sonra bildinizdə direkt isim yazmaq qadağandır. Yəni, somebody back. Olmaz. Amma yəli halda işlədib vermək olar. Məsələn, somebody's bag, somebody's bag was stolen.
Somebody's bag was stolen. Kiminsə çantası oğurlanıb. Yəni, bax, bu yəli halından, adi isimdəki yəli halından isim vermək olar. Və ya, it is not anybody's business. Bu, heç kəsin işi deyil. It's only mine. Bu, yalnız mənim işimdir. Yəni, gördüyünüz kimi, yalnız yəli hal, apostrof əsarında da isim işlətmək olar. Davam edin. Yenə də deyirəm, dərsi keçə-keçə. Mən cümlə yaza-yaza, siz bu videonu izləyə-izləyə, some any no qaydalarını unutmayaq. Çünki o qaydaların əsasında yaranıb bunlar. Məsələn, gəlin bir cümləyə baxaq. I am sure that there is həqiqətən mən bu zeri-zera ifadələrinə problemim var. I am sure that there is somebody inside nöqtə ardıca təsdiq cümlə somebody vermişəm, mənanı yoxlayaq. Just knock the door loudly. Deyir, əminəm ki, içərdə kimsə var. I am sure that there is somebody inside. Just knock the door loudly. Sadəcə qapını möhkəmdir. Baxın, mən sizi nəyə dəvət eləmək istəyirəm? Yenə də məna, tərcümə. Axı, biz sentyabrdan bəri dərslərdə deyirik ki, qayda ilə yanaşı həm də tərcümə önəmlidir. Baxın, siz əgər bax, bu cümlənin ikinci hissəsi olmasaydı, mən bura nobody yaza bilərdim. Baxın, yəni məna tələbi ilə bir cümlə misalı çəkdim sizə. Yəni, mənanın tələbi ilə biz bura nobody... Ya, anybody-ni yaza bilmirəm. Niyə? Çünki sual deyil, inkar deyil, enidən bilirik axı biz eni və onun törəmələri, sual və inkar cümlədə işlənir əsasən. Yəni, sual deyil, inkar deyil, eni barını fikirləşmirəm, tutaq ki, mən no bar yazmaq istəyirəm, amma görürsünüz, ikinci cümlədə yazıb ki, sadəcə qapını möhkəmdən döy, əminəm ki, içərdə kimsə var, mən bura necə no bar yazmaq, əminəm ki, içərdə heç kəs yoxdur, prosto qapını möhkəm döy. Döy də, bəlkə qapı atvet verdi sənə. Yox, təbii ki, belə bir şey olmaz. Davam elə, davam elə. Başqa bir cümlə. Did you see anybody in front of the building? Gördüyünüz kimi sual cümləsidir. Did you see? Məndə somebody yox. Anybody yazdım. Did you see anybody in front of the building? Binanın qarşısında kimisə gördün. Və ya I opened my eyes but I didn't see anybody. Və ya, mən burada mənaya görə anything də yaza bilərəm. Baxın, burada da inkardı, didn't see. I opened my eyes, gözlərimi açdım, but I didn't see anybody. Heç kəsi görmədim və ya anything, heç nə görmədim. Yadınıza gəlirsə, belə bir düstur var idi. Görün, kimin yadındadır, Samini No dərsindən. Not plus any... Bərabərdir, no. Yəni, mən baxın burada, rahat bir şəkildə inkarı ləğv eləyirəm. Yəni, didn't see, yox, so yazıram. Onda bu halda mən anybody-lərin, anything-in yerinə rahat bir şəkildə nobody və ya nothing yaza bilərəm. Baxın, I opened my eyes, but I saw nobody, but I saw nothing. Gözlərimi açdım, amma heç nə görmədim və ya heç kimi görmədim. Gördünüz, yenə bax, Samenin odakı düsturda burada bir daha gəldi.
köməyimizə çatdı ki, yəni inkarla enini ləğv eləyib yerinə no yaza bilirik. Davam eləyək. Silgi axtarışında. Davam eləyək. Sual verə bilərsiniz ki, məsəl üçün, bu niyə siz someone da işlətmirsiniz? Deyəcək, buyurun, someone olsun. Someone, xassələr yadımıza salaq. Want yoxsa wants? Wants. Üçüncü şəxsin təkində daxil. Someone wants to see Emily. Kimsə Emily'ni görmək istəyir. Someone wants to see Emily. Deyir, cümləni inkara çevir. Avtomatik kimsə yadına gəlir ki, görək, anybody ya anyone fərqi yoxdur ki, inkara çevirir. Doesn't want, saxla, saxla, hara gedirsən, saxla, saxla, saxla. Avtomatik səhvdir. Yadıza salın, yenə any dərsində, Samin'in o dərsində. Eyni və onun törəmələri inkar cümlədə, yəni zeri-zera cümlələri xaric mübtədə ola bilmirlər. Someone wants to see Emily cümləsini inkar eləmək istəyirsənsə, buyurun, someone-ı çıx, yerinə yaz. No one, no one wants to see Emily. Heç kəs Emily-ni görmək istəmir. Yəni, anyone doesn't see, anybody doesn't want. Nə? Yəni, belə bir forma yazma. Davam eləyək. Davam eləyək. Davam eləyək. Gəlin, araşdırma formasında baxaq növbəti misal çəkəcəyimiz cümlələrə. There is, boş qayıram, wrong with my car. Wrong with-lə işlənir. Deyir, maşınımda nasazlıq var. There is wrong, sifətlidir. Törəmələrdən sonra qətiyyən isim gəlməz, amma sifət işlənə bilər. Yenə cümlələr göstərəcəm. Yəni, indi baxın, gəlin müqayisə eləyək də. Somebody də var, something də var. Yəni, başqa şey fikirləşmək istəmirəm. Zeris təsdiq cümlədir. Demək istəyirəm ki, maşınımda indi kimsə nasazlığı var, yoxsa nəsə nasazlığı var. Nəsə, görürsünüz, məna da önəmlidir. Something. There is something wrong with my car. Maşımda nəsə nasazlığı var. Və ya sual cümlədə başqa bir cümləyə baxaq. Is there anything? Niyə something yox? Is there? Sual cümlədir. That troubles you. Səni narahat edən nəsə var? Anything. Is there anything that troubles you? Və ya, və ya, və ya, və ya. Switch on the light. Işığı yandır. I can't see anything. Heç nə görə bilmirəm. Can't see anything-in yerinə. Baxın, not var da burada görürsünüz. Eləyirəm onu. Can see nothing. Eyni oxşar cümləni bir yağda yazdım. Switch on the light, I can't see anything or I can see nothing. Işığı yandır, heç nə görmürəm. Düsturdan qırağa çıxmadım. Davam eləyək. Davam eləyək. Cümlələrdə işlədək. Everything. Seçim eləyək. Have yoxsa has? Has. Tərəmələr xəbəri təkdə tələb eləyir. Everything has changed. Hər şey dəyişib. Nothing. Are yoxsa is? Is. Nothing. Tərəmələr xəbəri təkdə tələb eləyir. Nothing is the same as it was. Deyir, hər şey dəyişib, heç nə olduğu kimi deyil. Everything has changed, nothing is the same as it was. Gəlin,
burada bir köhnə dərslərimizi də bir-birinə qataq, bir mixed formada bir testə baxaq. Hansı ki, bu qayda içində də bu testi mən sizə göstərmişəm. Boşluq verilir, yazılır think that she will pause the exam. Variantlar 1. All of them. 2. Everybody. 3. Nobody. 4. Sally, adam adı deyək. 5. They. Bir mix testə baxaq. Ya istəyirsiniz, gəlin, başladı, bu da əvəzliyi olsun. They all. Xəbərimizə fikir verək. Think. S yoxdur ki sonunda. Deməli, everybody. Nobody ola bilməz. Çünki everybody thinks, nobody thinks olardı. Yerdə qalanları yoxlayaq. They yəqin ki, görən kim götürdünüz. They think that she will pass the exam. Onlar düşünür ki, o imtihandan keçəcək. All of them, onların hamısı düşünür ki, o imtihandan keçəcək. Yadıza gəlir, bu elə nəyə bərabər idi? Mübtəda funksiyası olanda all dərsinin əlavəsi var yenə. Videolarımızın birində baxa bilərsiniz. Əgər all of them mübtəda kimi düzdürsə, they all da düzdür. Düzgün cavab 1, 4, 5. Onların hamısı düşünür ki, o imtihandan keçəcək. Yəni, all of them, they all düz. Bir də they düzdür. Yəni, burada sizə lazım olan məqamlar, qramatik məqamlar. Burada sizə lazım olan məqamlardan biri tərcümə. Hansı ki, bunlar düz gəlməlidir. Yəni, onlardan biri düz gəlməsə, nə inirsən o tərcüməni, nə inirsən o qaydanı. Gəlin, baxaq. Deməli, buna qədər öyrəndik ki, N1-un törəmələri inkar cümlədə mübtəda vəzifəsində işlənə bilmir. Bunlardan sonra isim gəlmir, of gəlmir, xəbəri də təkdə tələb eləyirlər. Gəlin, indi punktlarla, yəni, bəzi daha incələməsinə, daha dərinləməsinə baş vurar görək bu törəmələrlə, ümumiyyətlə bunun içində başqa hansı qaydaları möhkəmləndirmək olar. Mən nömrə qoyacam. 1. İndi artıq bax, müəyyən qaydaları aldıq, cümlələrə baxdıq, something-dən də baxdıq, everybody-dən də araşdırma da elədik. İndi gəlin punktlarla baxaq. Deməli, bir cümlədə birdən artıq inkar söz işlətmək olmaz. Bir cümlədə birdən artıq inkar sözü işlətmək olmaz ingilis dilində. İnkar sözdən gedir, o isimləşmiş sözləri demirəm. O never say never deyirlər, nobody said no. Heç kəs yox demədi, heç vaxt sözünü demə. Orada onlar söz kimi isimləşmiş sözlərdir, onları demirəm. Baxın, ana dilimizdə heç kəs bu haqda heç nə bilmir. Neçədən inkar eşitdiniz? 3 dənə. Heç kəs heç nə bilmir. Rusca. Никто ничего не знает об этом. Neçə dənə eşitdiniz? 3 dənə. Никто ничего не знает. 3 dəfə. Amma ingilisinə baxın. Heç kəs bu barədə heç nə bilmir. Nobody. Bir də inkar fisi qurtardı. Knows. Nothing yox. Anything. Nobody knows anything about it. Əgər bu cümlədə test düzətsələr, bura 100% doesn't know yazacaqlar da. Bir inkar kifayətdir. Bir, tək və yek. Və ya heç vaxt heç nəyi tələsik etmə. Never do anything in a hurry. Heç vaxt heç nəyi tələsik etmə. Baxın, bir dənə inkar. Baxın, inkar cümlələrin havadarı N-idir. Görürsünüz, sam gələ bilmir, çünki sam inkar cümlədə işlənmir. No gələ bilmir, bir cümlədə birdən artıq inkar sözü işlətmək olmaz. Gəlir N. Davam edək.
Davam eləyək. Bəs ikinci punkta baxmaq istəyirəm. Bəs everybody və ya everything necə? Yadınızda saxlayın. Everybody, everything hər türlü cümlədə işlənir. Təsdiqdə? Sualda? Əlbəttə. İnşa 100%. Məsələn, gəlin belə bir araşdırma eləyək. You can't do at the same time. Demək istəyir ki, sən edə bilməzsən eyni vaxtda. Variantlar, baxın. Məşhurların yazaq. Something, 2. Anything, 3. Dörd, everything. Şərtimi belə qoyuram. 5-də yazıram any, amma sıraz da çıxıram. Bir qayda yadınıza salaq ki, axı sam any no isimsiz işlənmirdi. Sam any-dən sonra isim gəlməliydi, gəlməsə təsəvvür olun. Nə gəlib, nə də təsəvvür olunur bir dənə cümlədir, yəni 5 getdi. Sadəcə yenə deyirəm, o köhnə dərs xatırlansın deyənə 5-i yazıb üstünə xətt çəkdim. Ən dəqiq cavabı seçməyi tələb edir. Bax, testdə ən dəqiq cavabı seçək. Gördüyünüz kimi inkardır. Sam getdi, no getdi, qaldı 2-dən 3. İndi gəlin tərcümə eləyək. Avtomatik, bax, yenə deyirəm, qaçırlar anything-i. Sonra nə olub bir gözdə də, gözdə. Hara gedirsən, gözdə. Sənə kim deyib ki, everything olmaz orada. Bir qoy tərcümə elə görək. İkidə deyir ki, sən eyni vaxtda heç nə eləyə bilməzsən. Ümumi deyir də, bir ki, məsələ demir. Ümumi, səhəli bir məsələ. Sən eyni vaxtda heç nə eləyə bilməzsən. Yalan danışma, hə? Mən eyni vaxtda bu dəqiqə əlimdə bir materialımı tutmuşam, bir əlimdə marker tutmuşam, sənə baxıb danışıram, lövhədə yazı yazıram. Yəni, məna cəhətdən mən düzgün hesab eləmirəm bunu, düzgün cavab götürürəm. 4. You can't do everything at the same time. Sən eyni vaxtda hər şey edə bilməzsən. Ana dilimizdə hansı atalar sözüdür bu? Bir əldə iki qarpız tutma, eyni vaxtda hər şey elə bilməzsən. Yəni, mən eyni vaxtda burada dəstiyə deyə, yəni sizə dərs izah eləyə, eyni də sizi Zoom-da qoşun, bu mümkün deyil, alınmır, eləyə bilmirəm. Davam eləyək. Davam eləyək. Bax, gəlin burada həqiqətən Dövlət İmtahan Mərkəzinin testlərinə yəni bayılmaq lazımdır. Gözəldir, mənanı qoruyurlar. Düzdür, son vaxtlar biraz bu barədə, yəni çox nikibin fikirdə deyiləm, optimist deyiləm, amma yenə deyir, elə testlər yaradıb ki, masterpiece, şedədir. Bax, ikinci punktdayam, mən sizə Dövlət İmtahan Mərkəzinə gəlmiş bir testi göstərmək istəyirəm. Everything, 3-də something, 4-də nothing, anything, 5-də də anything, anything. Anything, anything. Baxın, cümləyə heç baxmadan, mənanı araşdırmadan, testin üstünə qaçıb tələsik baxan müəllimin də, şagirdin də çox təəssüf ki, götürdüyü variant anything olur. You can't know you anything, sən heç nəyi bilə bilməzsən, unudur ki, any inkara qoşulanda necə tərcümə verdi? Yox, indi anything adi halda nəsədirsə, inkarla bir yerdə heç nə deməkdir. You can't know anything, sən heç nə bilə bilməzsən, sonra
Amma unudur ki, bax, buradakı inkarı görür şagird. Amma halbuki düşünmür ki, burada tələb olunmur. Burada tələb olunur səndən. Zirizdir bu, təsdiq cümlədir. Aa, amma savadlı uşaq baxar ki, bilir ki, bu səhvdir artıq. Bu təsdiqə mən niyə anything yazıram axı ora? Təsdiqə niyə anything yazıram? Təsdiqə niyə anything yazıram? Zeriz, zeriz. Fikir verin, anythinglər gör necə getdi. Təsdiqə niyə anything yazıram? Anythinglər necə getdi? Fikir verdiniz. Amma indi burada savadlı uşaq baxır ki, burada 3 dənə cümlə var. Cümlələri necə müəyyən edirsiniz? Mübtəda xəbərlərlə. Buyurun. You can't know. You don't know. Bu da zerizlə bir cümlə. Aha, hər cümlənin öz tələbinə uyğun. Deyir, you can't know everything. Sən hər şeyi bilə bilməzsən. Sinəvə döymə ki, mən hər şeyi bilə bilirəm. Yox, Sokrat o boyda deyir ki, mən bilirəm, heç nə bilmirəm. Deyir, sən hər şeyi bilə bilməzsən. There is always something. Həmişə something. Necə tərcümə verdi təsdiqdə? Nəsə. There is always not something. Həmişə nəsə olur ki, you don't know. Hansını ki, bilmirsən. Yəni, sən hər şeyi bilə bilməzsən. Həmişə bilmədiyin nəsə olur. Bilmədiyin nəsə olur. Təsdiq cümlədir. There is. Gördünüz, anythinglərdən allanmaq lazım deyildi. Düzgün cavab. 3. Bax, bir daha təsdiq elədi ki, inkar cümlə görəndə evrdən qaçma. Qoy yerinə yoxla. Tərcüməsi düz gəlirsə, düzdür. Davam eləyək. Davam eləyək. Üçüncü punkta baxmaq istəyirəm. Deməli, everybody və ya nobody və s. Əsas bu ikisini götürdüm. Bunların unutma, əvəziləri Zeyd. Yəni, adlıq al kimi Zey, yəli al kimi there, them. Necə sübut eləyə bilərik? Necə? Elə sübut eləyirik ki, baxın, bunlar qramatik cəhətdən təkdir. Heç təəccüblü gəlməsin ki, ana dilimizdə heç kim sözü qramatik cəhətdən cəmdir. Heç kim getmirlər deyirsiniz. Deyirsiniz, heç kim getmirlər. Deyirsiniz, heç kim getmir. Hər kəs gəlirlər deyirsiniz. Deyirsiniz, hər kəs gəlir. Niyə təəccüblənirsiniz ki, everybody, nobody, somebody fərqi yoxdur. Elə ana dilimizdə də, yəni tərcüm elə təkdir. Burada heç bir təəccüblənməli bir şey yoxdur. Bəs tərcümə cəhətdən, qramatik cəhətdən bildiyi ki, təkdir. Bəs məna cəhətdən görə bunlar həqiqətən təkdirlər yoxsa yox. Mən bir kəsə deyirəm ki, filan kəs mənə kömək elə. Eləmirəm deyir. Mən deyirəm, heç kəs mənə kömək eləmir. Mən bir topluma müraciət eləyəndən sonra tək qalanızı deyirəm, buna deyə heç kəs mənə kömək eləmir ki, görürsünüz, məna cəhətdən heç kəs sözünü cəmə xitabən deyirlər. Ona görə onların əvəziləri Zeydir. Və ya hər kəs buradadır, hə, gəlmişsiniz, hə, bir nəfər gəlib, bir nəfərə hər kəs deyirlərmi? Gördünüz, məna cəhətdən cəm, bax, gördünüz, yəni hər dəfə deyirəm, öz ana dilini öyrənən istənilən dili dərinliyə qədər öyrənə biləcək, təbii ki, istərsə. Davam eləyək. Baxın, indi tutaq ki, mən everybody ilə bir cümlə yazıram. Deyirəm, everybody is present. Hər kəs iştirak edir. Everybody is present. Vergil qoyub ayrıcı sual vermək istəyirəm. Everybody-nin əvəzliyi nədir dedim? They. To be forması. To be forması nəyə sual verilir? Özü ilə. Prosta Z-yə görə is yox, are yazacam. Həmin bu isdir. Prosta are oldu və aren't Z. Və ya, və ya, və ya, və ya. Yəqin ki, bilirsiniz. Everybody is present cümləsinin sinonimi nobody is absent deməkdir. Hər ikisi, bax, everybody is present, bax, bu ikisi də sinonim cümlələrdir. Hər kəs iştirak edir, nobody is absent isə iştirak eləməyən yoxdur. Bəzən bunu səhv tərcümə edirsiniz, nobody is absent deyirsiniz ki, heç kəs iştirak eləmir. O kim deyir onda, bəs heç kəs iştirak eləmirsə? Nobody is absent, iştirak eləməyən yoxdur deməkdir. Nobody is absentında, yenə də nobody-nin əvəzliyi nə idi? They, deməli, burada are. Biz bilirik ki, ayrıcı suallarda, tag questions-da təsdiqə inkar, inkara isə təsdiq olur və hansı vasitə ilə sual veririksə, həmin vasitələri də qısa şəkildə yazırıq bura. Davam edin.
Bundan sonra həmişə bir dördüncü punkta gedirik biz. Nə dur punkta, nə örgətmək istəyirəm. Avtomatik kiminsə yadından çıxmasın. Bax, burada ki, bunları Z ilə, Z ilə əvəz elədik. Z ilə, Z ilə əvəz elədik. Markerimizi bir dəyişək, təzəliyək. Baxın, bir üç nöqtə qoyulur. Deyir, entered my room. Bak, dördüncü punktda görünür örgədəcəm. My room searched everything but weren't able to find. Da bu isə itirmirəm, elə yazıram da weren't, inkar cümlədir, yazıram anything. Baxın, əvvəlcə mən variant yazmamış, dərk eləyək. Entered my room, daxil olub otağıma, searched everything, hər şeyi axtarıb, but weren't able to find anything, amma bir şey tapa bilməyib. Sizə variantlar göstərim. Somebody, 2, anybody, 3, nobody, 4, everybody. Diqqətli olun son dərəcə. Ya da biraz 5 saniyə vaxt verirəm sizə. Baxın. Entered my room, otağıma daxil olub. Anybody. Xeyr, sual cümlə deyil, inkar cümlə deyil. Görəsən, bax, elə adam oldu mu ki, deyəsin ki, oy dadı, bir də bunların heç biri cavab deyil. Everybody, bəlkə somebody qoydum, tərcümə ilə alındı. Buradakı vöyə bax. Çünki burada daxil olan da budur. Axtaran da bu mübtədadır, tapmayan da bu mübtədadır. Axı, törəmələr xəbəri təkdə tələb eləyir. Cavab 5-dir, gözləmədiyiniz bir əvəzlik. They entered my room, searched everything, but weren't able to find anything. Bax, nədə ayıltmaq istəyirəm sizi. Where? Nə anybody, nə nobody, nə somebody, nə everybody, nə uyğun? Gəlmir. Davam eləyək. Davam eləyək. Dördüncü punktda sadəcə istədim ki, dəqiqləşdirib orada xəbərlərə daha diqqətlə baxasınız. 5. Birdən yazarlar belə bir cümlə. Nobody had to wait long. Nobody had to wait long. Heç kəs çox gözləməli olmadı. Nobody-nin altından xətt çəkir, deyir, sual verir. Deyir, baş üstə. Şagirdə baxın. Yazır, who, hə, müftadiyə belə sual verirəm də, hə. Who had to wait long. Tərcüm elə, kim ki, çox gözləməli oldu. O, təsdiq oldu ki bu. Bəs sən nobody dedin, axı, heç kəs, deməli, nobody, nothing-ə sual verirsənsə, mübtədadır, tamamlıqdır, fərqi yoxdur. Cümləni inkara çevirməlisən. Hətta necə çevirir inkara? Atırıq əvvəlinə. Didn't have to. Who didn't have to wait long? Kim çox gözləməli olmadı. Davam eləyək. Davam eləyək. Oh. Altıncı, nə öyrətmək istəyirəm sizə. Yadınızdaydı mı, some sual cümlədə işlənir deyə təklif, xahiş bildirəndə. Burada da somebody something işlənəcək. Məsələn, would you like something to eat? Would you like cümləsi, something odan. Something, sual cümlə, düppədüz. Və ya, yadınızdaydı mı, any istənilən mənasında, any istənilən mənasında təsdiq cümlədə işlənə bilirdi? Düzdür. Burada da this is
A very easy task. Bu çox asan çalışmadır. Anybody can do it. İstənilən kəs bunu edə bilər. İstənilən kəs. Bəh, bəh, bəh. Davam edin. Davam eləyək. Törəmələrlə işlənə bilən bir də sonda ELS dərsi haqqında danışmaq istəyirəm. ELS. Ən əvvəla deyim ki, ELS zərfindən sonra qətiyyən və qətiyyən isim işlənmir. Və törəmələrdən sonra gəldikdə ELS dilimizə başqa kimi tərcümə olunur. Başqa. Məsələn. Somebody else. Başqa kimsə. Məsələn, deyirəm, I am Tom. Üzr istəyirəm. I am not Tom. Mən Tom deyiləm. Nəftarcə, you are confusing me with someone else. Kimsə qaçır küçədə qalır. Tom, oğlum, Tom, nəhayət qayıtdın. Deyirsən, ay xala, I am not Tom. Mən Tom deyiləm. You are confusing me with someone else. Siz məni başqa biri ilə səhv salırsınız. Və ya ask somebody else. I don't know. Başqa birindən soruş. Mən bilmirəm. Somebody else. Və ya. Nobody else is allowed inside except doctors. Nobody else is allowed inside except doctors. Deyir, həkimlərdən başqa heç kəs. Həkimlər istisna olmaqla başqa heç kəs. Nobody else is allowed is. Yəni, xəbərim təkdədir. Unutmuram. Deyir, həkimlər istisna olmaqla başqa heç kəs içəri icazə verilmir. Ancaq həkimlər. Acaba həkimlər də girib nə edəcək orada? Davam eləyək. Bəs bu else sözü başqa, məsəl üçün, who, what, where ilə işlənə bilir. Bir də bax, bunların üstündə gələ bilir. Bu halda else sözü dilimizə daha kimi tərcüm olunur. Məsələn, what else do you want? Daha nə istəyirsən? Who else came to visit you? Sənə baş çəkməyə daha kim gəlmişdi? Who else? Və ya where else does the bus stop? Bu stop fail da burada. Where else does the bus stop? Mübtədə kifeylin arasında əvvəlki birinci videomuz. Where else does the bus stop? Avtobus daha harda dayanır. Yəni, gördüyünüz kimi, else-dən sonra heç bir isim gəlmir. Onda gəlin heç bir məqamaya baxaq. Some, any, no-dan sonra else işlənə bilərmi? Avtomatik səhvdir. Nühün. Niyə? Çünki some and no isim tələb eləyir, else də isim tələb eləmir. Bunlar necə bir yerdə işlənə bilərlər? Avtomatik səhvdir. Davam eləyək. Sonda bir
Testə də baxaq. There was interesting on TV last night. Keçən gecə televizorda maraqlı variantlar 1. Some 2. Nothing 3. Anything 4. No 5. Any. Diqqətlə baxaq. There was nothing, there was interesting. Cavabı deyirdim az qala. Interesting sifətdir. İsim deyil ki. Deməli, nə olmaz? Sam olmaz. En olmaz. Niyə? Onlar isim tələb eləyir axı. Anything də olmaz. Niyə? O sualla inkardır. İşləndir axı. Burada there was. Deməli, iki. There was nothing interesting on TV last night. Dünən axşam, keçən axşam televiziyada maraqlı heç nə yox idi. Aa, onda törəmələrdən sonra sifət gəlirmi? Əlbəttə ki, gəlir. Bax, bu da bizim sən bari, eni bari, no bari dərsimiz. Xassələrini yaddan çıxartmayın. Diqqətinizə görə təşəkkür edirəm.